Bu yakınlarda yaxşı şehirler yazmışsın, onlardan birini deyersin. Axırıncı yazdığımız şehirlerden birini deyebilirsin. Ha, ne işleyeyim mi? Elbette ki kulağı sana olsa deyerim. Bir günleri sirke ilə şərab bir-birinlə mübahisə edirlər. Şərab dedi ki, nədəndir biz mən içsən keflənir, piyan olur, yan sən içsən yox. Dedi ki, güldü sirke, dedi ki, kim mənlə bir içdən içdi, piyan olmadı. Sirkəyə bir içdən içmə olmaz. İndi siz buyurursunuz ki, mənim əzizimsiniz hamınız, buyurursunuz ki, biz mən şehir deyim, nə olar deyərəm. Herhalde bu seç bizim arzumuz değil. Şimdi ben istiyorum ki bizim Azerbaycan halkı herhalde buna kulağı asarlar. Bilsinler ki benim de az çok balıda yazabilirim. Deyir ki bir şiir ithaf etmiştim Ekrem Cəfərlə mərhum Əli Fəhmiyə. Şimdi onu evvel bir daha deyim, ondan sonra da bir alarsın diye. Deyir ki ne batıbsan yine ey dil, yine derdi kədərə. Gül danış ömrümüzü koyma hiyesine der. Murat Çetin kafiyedir. Bunu bizim şairlerimiz Hüner Elis'e yazarlar. Ama Hüner Elis'in ne batıp sen yine ey dil bele derdi kedere. Gül danış ömrümüzü koyma hiyesine der. Ben seni sinem arasında nihan saklamışam. Odur ki məqsədimiz indi verir bir səmərə. Çıx çəmən seyrinə bax arız cananımıza arız bir dillə. Çıx çəmən seyrinə bax arız cananımıza bənsər əbrusu hilalə üzü şəmsü qəmərə. Ləbi innabı könül innab qırmızı olur canan da dodaqlar qırmızı. Deyir ki ləbi innabı könül çarədir biçarələrə. Danışırkən elə bil bal qatırıbdır şəkərə. Görüb eşq əhli bunun gəndimi xalını dedilər. Şaşırıb Adəmi bu qismət edib. Deyirlər ki, Adəmlə Həvvanı insanlar yarananda alladı bunu şeytan, bir dana buğda dənəsi verib onu alladı, bunu qovlayıblar. İndi bu da onu təşbih gəlir. Deyir ki, ləbi inna, ləbi ennabı könül çarədir biçarələrə danışırkən elə bir bal qatırıbdır şəkərə. Görüb eşq əhli onun gəndimi xalın dedilər, gəndim buğda dənəsinə deyirlər. Dediler, şaşırıp Adem'i bu kısmet edibdir beşere. Na ümid olma könül, dilberin insafa gelər. Olar elbet elə bir gün ki, gelərlər xəbər. Təbi şehrin daha cibərkədə noxsanım var, yaz apar göstər Əli Fəhmiyə Əkrəm Cəfərə.